Aparıcı Xoşqədəm Hidayət qızı müğənni Talib Taliyənin bir neçə dəfə nişanını qaytardığını açıqlayıb. Aparıcı verilişinə qonaq olan Taliba neçə dəfə nişanı qaytardın, bunları analiz edə bilmədin, sualını ünvanlayıb. Talib hər şeyi analiz edə bilirəm, şəxsi həyatı yox cavabını verib. Xoşqədəm 42 yaşlı ifaçiyə qəşəng müğənnilər var, duetlər də oxuyursan, biri ilə evlən sözlərini deyib. Talib isə müğənni ilə evlənmək istəmədiyini bildirib. Müğənni ilə inanmıram müğənni ilə evlənim. Mənim də çətin xasiyyətim var, onları düzəltməliyəm. Səbəb açıqlaya bilməyəcəm, amma olmaz. Avroviziya təmsilçilərimizdən olan Aysel Teymurzadə həyat yoldaşı, xalq artisti Murad Adıgözəlzadənin görüntülərini paylaşıb. Cütlük birlikdə məzun gecəsinə qatılıb. Aysel'in yayımladığı videoda həyat yoldaşının onun məşhur Always mahnısına rəqs etdiyi əks olunub. Qeyd edək ki, Murad və Aysel cütlüyünün 3 övladı var.